Hər vaxtınız xeyir olsun, Kanal 13 efirində xəbərlər izləyirsiniz. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyini paylaşmağı unutmayın. Sərhədsiz Reportyorlar Təşkilatının Şərqi Avropa və Mərkəzi Asiya Bürosunun rəhbəri Janna Kaveli Azərbaycanda mətbuatın vəziyyətini dəyərləndirdi. O, hakimiyyətin beynəlxalq tənqidə məhəl qoymadığını, mətbuat və söz azadlığını boğmağa davam etdiyini bildirdi. Sərhədsiz Reportyorlar Təşkilatı bu yaxınlarda 2020-ci il üçün mətbuat azadlığı indeksini açıqlayıb və həmin indeksdə Azərbaycan mətbuatın vəziyyətinin çox pis olduğu ölkələr sırasında yer alıb. Belə ki, Azərbaycan 180 ölkə arasında 168-ci yerdə qərarlaşıb və ötən ilki reytinglə müqayisədə bu il 2 pillə geriləyib. Ötən ilin sonlarında Əli Həsənov vəzifədən çıxarıldıqdan sonra dəyişikliyin olacağını ümid yarandı desək, yalan olmaz. Çünki Əli Həsənov KİV-in əsas düşməni idi, ancaq jurnalistlərin və mətbuatın qorunacağı ilə bağlı vədlər reallaşmadı. Hakimiyyət beynəlxalq tənqidə məhəl qoymur. Mətbuat və söz azadlığını boğmağa davam edir. Müstəqil jurnalistlər və blogerlər həbs və şantaj olunurlar. Onlar əsassız ittihamlarla həbs olunurlar. Ona görə də Azərbaycandakı vəziyyət bizi çox narahat edir deyə Sərhədsiz Reportyorlar Təşkilatının Şərqi Avropa və Mərkəzi Asiya Bürosunun rəhbəri Kaveliya bildirib. Kaveliya hətta ölkə sərhədlərindən kənarda yaşayan jurnalistlərin təqib edildiyini və şantaj olunduğunu da qeyd etdi. Azərbaycanda azı 5 jurnalistin həbsdə olduğunu bildirən Janna Kaveliya bundan əlavə bəzi müstəqil saytlara çıxışın bloklandığını da vurğuladı. Bununla yanaşı, karantin rejimində həbs edilən jurnalistlərə də münasibətini bildirdi. O, hökumətin karantin tədbirlərindən sui istifadə etdiyini, buna misal olaraq isə ötən həftə Azadlıq qəzetinin jurnalisti Səadət Cahangirin müxalifət liderlərindən müsahibə almaq istəyəndə saxlandığını göstərdi. Elə, hakimiyyətin öz bəyanatlarına görə jurnalistlər karantin müddətində də fəaliyyətlərini davam etdirə bilər, deyən Kaveliya digər nümunə kimi Natiq İspatovu misal çəkdi. Freelans müxbir etiraz aksiyasını işıqlandırarkən saxlandığını və karantin rejimini pozduğuna görə 30 sutka inzibati həbsi məhkum edildiyini xatırlatdı. Keçmiş Milli Təhlükəsizlik Naziri Eldar Mahmudovun oğlu Anar Mahmudov mayın 11-də MAI Capital Limited şirkətini könüllü şəkildə ləğv olunduğunu elan etdi. Səbəbləri isə növbəti sujetimizdə. Keçmiş Milli Təhlükəsizlik Naziri Eldar Mahmudovun oğlu Anar Mahmudov mayın 11-də MAI Capital Limited şirkətini könüllü şəkildə ləğv olunduğunu elan etdi. Sabiq nazirin oğlu bu şirkəti 2 il əvvəl təsis etmişdi, həm də bu, o vaxta təsadüf edirdi ki, Anar Məmmədovun qaynatası Beynəlxalq Bankın sabiq rəhbəri Cahangir Hacıyevin Bakıda yeni məhkəməsi başlamışdı. Məhz şirkətin təsis günlərində Anar Məmmədovun qaynanası Zamirə Hacıyeva da bütün Britaniya mətbuatının diqqətində idi. Hacıyeva Britaniya polisi tərəfindən böyük məbləğdə pulların yuyulması və mənimsənməsi ittihamı üzrə saxlanmışdı. Xanım Hacıyeva Londonun Harrods mağazasında 16 milyon funt sterling xərclədikdən sonra Britaniya səlahiyyətlərinin diqqətini çəkmişdi. London məhkəməsi bir neçə ay davam edən səs-küylü prosesin sonunda Hacıyevanı Azərbaycana vermədi. Onun əmlakına müsaadə edilməsi, satışa çıxarılacağı haqda da məlumatlar yayılsa da, dünyanı bürüyən pandemiya Zamirə Hacıyevanın müvəqqəti də olsa işinə yaramış oldu. Eldar Mahmudovun oğlunun isə biznesinin başında olduğu haqda xəbərlər atası işdən uzaqlaşdırıldıqdan dərhal sonra üzə çıxmışdı. Məlum olmuşdu ki, Anar Mahmudov Bakıda Caspian Crystal Holding'in idarə heyətinin sədridir. Şirkətə Beluga, Salvador Dali, Lord, VIP və Velluto kimi dəbdəbəli restoranlar şəbəkəsi, Wine City adlı şərab butikləri daxildir. Holding Range Rover, Jaguar, Maserati, Bugatti kimi avtomobilləri Azərbaycana gətirən Crystal Motors da daxildir. Xarici ölkələrdə də Mahmudovun ailə üzvlərinin biznesi var. Belə ki, Royals Tourism şirkəti Türkiyədə, İspaniyada isə 4 tikinti və inşaat şirkətləri hazırda da fəaliyyət göstərir. Həbs edilən icra başçılarının sərvəti açıqlandı.
Dövlət Təhlükəsizliyi Xidməti bir-birinin ardınca müxtəlif dövlət orqanlarında əməliyyatlar keçirir. Korrupsiya əməlində şübhəli bilinənlər həbs olunur. Ötən ilin oktyabrından başlayan bu əməliyyatlar nəticəsində həbs olunanların əksəriyyəti isə icra başçılarıdır. İmişliyə rəhbərlik etmiş William Hacivin həbsindən çox keçməyib. 15 ildir icra başçısı postunu tutan 63 yaşlı məmur rüşvət sayəsində xeyli daşınmaz əmlakı var dövlət əldə edə bilib. William Hacivin Bakıda Teymur Əliyev küçəsində Milyonerlər məhəlləsi kimi tanınan ərazidə dəyəri 25 milyon dollar olduğu bilinən imarəti var. Hacivin paytaxtın mərkəzi ərazilərində mənzillərini sadalamaq olar. O, icra başçısı olduğu illər ərzində yemədən, içmədən bütün məvacibini yıxsa belə metronun sahil stansiyasının yaxınlığındakı 5 otaqlı mənzil ala bilməzdi. İmişlinin keçmiş icra başçısının Həsən Əliyev küçəsində imarəti, Gəncədə, İmişlidə, Birləşmiş Ərəb Əmirliyində, Qazaxıstanda böyük biznesinin olduğu da deyilir. Siyahı o qədər uzundur ki, bir yazını bütünlüklə William Hacıyevə həsr etmək mümkündür. Vəziyyəti təhlil edən ekspertlər bu əməliyyatların davam edəcəyi fikrində. Bu fikri əsaslandıran əsas arqument da budur ki, icra başçılarının böyük əksəriyyətinin həyat tərzi də, fəaliyyəti də elə həbs edilənlər kimi olub. Ola bilsin ki, kimlərsə bu həbslərdən qorxuya düşərək əməlinə çəki düzən verib. Məsələn, sosial şəbəkələrdə Bərdənin icra başçısı Vidadi İsayevin sərvəti ilə bağlı paylaşılan məlumatları görəndə bu rayonda yoxsulların çoxluğunun səbəbini anlamaq olur. Belə ki, onun ölkədən kənarda, Rusiyada, Türkiyədə biznesi var. Vidadi İsayev yaxın adamlarını da yaddan çıxarmayıb, iddialara görə oğlu Kürəkəni onun sayəsində Bakıda obyekt işlədir. Vidadi İsayevin Baş Prokurorluğun İstintaqa Nəzarət İdarəsinin rəisi Fazil Həsənəliyevlə qudu olduğu deyilir. Qaradağın icra başçısı Süleyman Mikayılov da hədəfdə olan icra başçılarından biridir. Onun Bakıda xeyli ticarət obyektinin sahibi olduğu, İngiltərədə, Türkiyədə malikanələr aldığı, özünü icra başçısından çox iş adamı kimi apardığı deyilir. Təsəvvür edin, Süleyman Mikayılovun hətta Lökbatan qəsəbəsində kolxoz bazarı olduğu da iddia edilir. Azərbaycan Silahlı Qüvvələri mayın 15-dən 20-sinə qədər geniş miqyaslı təlimlərə başlayacaq. Təlimlərdə isə 10 min nəfərdən artıq şəxsiyyətin iştirakı nəzərdə tutulur. Azərbaycan ordusu geniş miqyaslı əməliyyat taktiki təlimlər keçirməyə hazırlaşır. Təlimlər mayın 18-dən 22-sinə qədər keçiriləcək. Təlimlərdə 10 min nəfərədək şəxsi heyət, 120-ədək tank və digər sirehli texnika, 200-ədək müxtəlif çaplı raket və artilleriya qurğusu, reaktiv yayılım atəş sistemi və min atanlar, 30-ədək ordu və cəbhə aviasiyası və müxtəlif təyinatlı pilotsuz uçuş aparatları cəlb olunacaq. Keçirilən təlimlər zamanı döyüş hazırlığı, əməliyyatların planlaşdırılması və hərtərəfli təminatı, müxtəlif qoşun növləri və qisimlərinin idarəetmə orqanlarının qarşılıqlı əlaqəsi, həmçinin təlimlərin şərtlərinə uyğun olaraq yaradılan zərbə qruplaşmalarının atəş və manevr imkanları yoxlanılacaq. Təlimin niyyətinə əsasən düşmənin əməliyyat düzülüşünün bütün dərinliyindəki müəyyən istiqamətlərdə qoşunların tətbiqi, kütləvi raket və artilleriya, aviasiya, bomba həmlə zərbələrinin endirilməsi, həmçinin silahlanmada olan yüksək dəqiqliyə malik vasitələrin istifadəsi nəzərdə tutulur. Müxtəlif təlim mərkəzləri və poligonlarda qoşunların praktiki fəaliyyətləri yoxlanılacaq. Son günlərdə əsas müzakirə mövzusuna çevrilən hadisələrdən biri də Milli Şuranın video konferans formatında keçirilən iclasıdır. Belə ki, iclas zamanı Gültəkin Hacıbəyli və Cəmil Həsənli müsavatı siyasi mühacirə alverində günahlandırıb. Müsavat Partiyasının başqanı Arif Hacılı isə öz növbəsində müsavatçıların Cəmil Həsənli, Gültəkin Hacıbəylidən və Milli Şuradan üzr gözlədiklərini bildirdi. Müsavat Partiyasının başqanı Arif Hacılı müsavatçıların Cəmil Həsənlidən, Gültəkin Hacıbəylidən və Milli Şuradan üzr gözlədiklərini bildirdi. Bununla bağlı bütün hallarda Müsavat Partiyasının açıqlamasının olacağını bildirən Arif Hacılı, üzr istəsələr açıqlamanın başqa, üzr istəməsələr isə başqa şəkildə olacağını qeyd etdi. Bunun ümumilikdə çox pis hadisə olduğunu vurguladı. Müsavat partiyasını mühacir alverində ittiham edənlərə cavab verən Arif Hacılı bu böhtanlara zaman-zaman cavab verdiyini, bundan sonra da cavab verəcəyini də
qeyd etdi. Hatırladık ki, Milli Şuranın video konferans formatında keçirilən iclasında Milli Şuranın üzvü Gültəkin Hacıbəyli, Real Partiyasının sədri İlqar Məmmədovun lağlağa obyektinə çevrildiyini, Müsavat Partiyasını da Real kimi rüsvayçı aqibət gözlədiyini, Müsavatın Əli Kərimliyini müdafiə etməkdən yayınaraq güya Müsavat Partiyasını və Milli Şuranın üzvü Tofiq Yaqublunu müdafiə etdiyini bəyan edərək riyakarlığa yol verdiyini bildirdi. O cümlədən Müsavatı siyasi mühacir alverində ittiham etdi. Milli Şuranın sədri Cəmil Həsənli isə İlqar Məmmədovun həm siyasətçi, həm də real sədri olaraq bitdiyini, realdan fərqli olaraq heç nə əldə etməmiş, Müsavat Partiyasının isə rüsvayçı duruma düşdüyünü vurğulayaraq partiyanı bədbəxt adlandırdı. Sağ olun, daim yenilənən kanalımızı izləməyi unutmayın.